80% tələbənin yekun qiymətləndirilməsi əvvəlki semestrlərin nəticəsinə əsasən həyata keçiriləcək. Azedo.az xəbər verir ki, bunu Təhsil Naziri Ceyhun Bayramov operativ qərargahın brifingində deyib. O qeyd edib ki, universitetlərin yekun rəyinə əsasən bu il ali təhsil müəssisələrində dövlət imtihanı keçirilməyəcək. Son tədris ilinin tələbələrinin 80% dövlət imtihanı, 20% isə buraxılış işləri təqdim edirlər. Bir çox ali təhsil müəssisələrinin rəylərinə əsasən, tələbələr dövlət imtihanı vermədən əvvəlki ümumi orta göstəricilərinin nəzərə alınması məqbul hesab olunur. Çünki son kurs tələbələrinin özəlliyi ondan ibarətdir ki, onlar haqqında ali təhsil müəssisələrində kifayət qədər ətraflı məlumat var. Onların 7 semestr ərzində göstərdiyi statistik nəticələr mövcuddur. Bu nəticələr tələbənin yekun qiymətləndirməsinin aparılmasına əsas verir. Digər təhsil səviyyələrində olduğu kimi, onlar bu formada nəticələrdən məmnun qalmasalar, ali təhsil müəssisələrinə müraciət edərək, dövlət imtihanında iştirak edərək öz nəticələrini yenidən sübut edə bilərlər. Onun sözlərinə görə, buraxılış işlərinin həm ənənəvi, həm də onlayn formada müdafiəsi təşkil oluna bilər. Buraxılış işi formatında yekun attestasiya olunacaq, tələbələrə gəldikdə isə yazılan işlər tələbələr tərəfindən onlayn formada ali təhsil müəssisələrinə təqdim olunacaq və yenə də ixtisasın spesifik xüsusiyyətlərindən asılı olaraq buraxılış işlərinin müdafiəsi onlayn və yaxud da ənənəvi formada təşkil ediləcək. Yaradıcılıq ixtisasları üzrə buraxılış imtahanlarının isə az sayılı qruplar şəklində ənənəvi formada keçirilməsi nəzərdə tutulur.